Nətərsiz? Sağ olun, mən Sumqayıt. Başqa arı olacaq. Birazdan vaxtım gələcək. 1-6 nəfər gəlir. Qanını getir, Malik Mövsümov. Nə baş verib, kim gətirmiş? Mən iki nəvəmi gətirmişəm bura. Biri də xəstələni təzə gətiriblər. Oğlum gətirib onda, üç nəfər. Nədən baş verib? Vallahi, bunlar həkimlər deyir ki, sudandır. Nasıl olsun deyir cəmaatın, 70% budadır, hamısı, uşaqlar. Hamısı sudandır, zəhərlənir, qusma, qarını gedmə, bir də qızdırma. Aydınlaşdırmaq istəyirik ki, görək nə baş verir. Burada az yaşlı uşaqlar arasında infeksiya və ya da mədə bağırsaq infeksiyası ola bilsin ehtimalı var. Onu da araşdırıb bu günlərdə sizə deyəcək. Nə qədər çəkəcək bu araşdırma? Onu çəkməyi artıq o müayinələrdən asılıdır. Orada biz baxdıq, yəni mübahisə gedirdi ki, qəbul şöbəsi qəbul edib, diaqnozlar yazılmayıbdır. Yox, yox, siz düzgün anlamadınız onu. Qəbul şöbəsi öz diaqnozunu qoyubdur. Xəstə müayinə olunandan sonra xəstəxanada yekun diaqnoz qoyulur. O diaqnoz olaraq köçürmə bir mexaniki bir şeydir. Orada bir problem yox. İlkin diaqnoz onlar bəzi infeksiya qeyri dəqiqləşdirilməmiş virus infeksiyası qoyublar bəzilərinə. Bəzilərinə deməli mədə bağırsaq infeksiyası qoyulubdur. Amma bunlar da dəqiqləşdirilməyə ehtiyacı var. Səbəbdən və həqiqətən bu xəstəliyin olub-olmaması araşdırılır. Qeyd elədim də, infeksiya qeydə bağırsaq infeksiyası. Qeydə nə qədər daxil olub alabildir? 14 nəfər qeydə bağırsaq infeksiyası ilə cəmi ümumiyyətlə 60 nəfərə yaxındır. Uşaqlar da səsləndir? Az yaşlı uşaqlardır. Aydınlaşdıracaq. Yaş yarımlı uşaqdır. Uşaq da indi çox su içirdi, uşaq bağırır, qız uşaqlar. Birdən belə su içən yerdə əhvalı pis oldu. Həm qaytardı, həm də ki, ayaqlarına getdi, qızdırması da qalxdı. Deməli, sırağa gün getirmişdim, iki gün bundan qabaq. Burada sistem köçürdülər. Sistem köçürdəndən sonra qaytarıb apardım evə. Evə qaytarandan sonra gecə yenə pis oldu. Qaytarıb getirmişik indi buradadır. Burada hazırda vəziyyət necədir? Hazırda vəziyyəti yaxşı deyil, ancaq sistem köçürdülər. Bir daha da sistem köçürdülər. Uşaqlarla oynadım, ondan sonra tərlədim. Gəldim krantdan su içdim. Ondan sonra da qaytardım, ürəyim bulandı, qaytardım. Harada qalsın? Acınədim, Tağayev qəsəbəsində. Nasıl olsun da? Səndən başqa su içən var idi, uşaqlarla oynadıqlarından var idi, öyrəmiş ki, Allah? Yox, mən özüm içdim, ondan sonra elə oldum. Nətərsiz? Sağ olun, mən Sumqayıt. Başqa arı olacaq. Nasıl olsun? Sudan da tanıdım. Gəl. Birazdan vaxtım gələcək.
Qarnı gedir, qarşı içində görürəm. Yox, olmuyor. Yox. Yəni su içib, bilmirəm qızım, su içib.